olacaktır. Güney Gaz Koridoru'nun önemli bir parçası olan TANAP, sadece Türkiye ile Azerbaycan arasında doğal gaz alışverişinde değil, aynı zamanda bütün Avrupa'nın enerji güvenliğine katkı yapacaktır. Diğer taraftan şu anda İzmir Ali Ağa'da yapımı devam eden Star rafinerisinin inşaatı da yakın zamanda bitiyor. İnşallah onu da Eylül, Ekim gibi onun da açılışını yine kardeşimle beraber gerçekleştireceğiz. Böylece Azerbaycan Türkiye'de en büyük yatırımcı haline geliyor. Bir numaralı yatırımcı Türkiye'de böylece Azerbaycan olmuş olacak. Ekonomik ve ticari ilişkilerimizin daha ileri taşınması öncelikli hedefimizdir. Tabii burada da en önemli hedef savunma sanayinde inşallah birlikte atacağımız ve atmamız gereken adımlar olacaktır. Tabii bugün önemli bir adım attık aslında. Tercihli ticaret anlaşması müzakerelerine ilişkin mutabakat zaptının imzalanmasından ciddi manada memnuniyet duyduğumu özellikle vurgulamak isterim. Kısa sürede inşallah anlaşmayı da akdedeceğimize inanıyorum. İkili ilişkilerimizin yanı sıra Azerbaycan'la birlikte Gürcistan, Türkmenistan, İran ve Pakistan'la oluşturduğumuz üçlü işbirliği mekanizmaları da son derece önemlidir. Bu mekanizmalar ülkelerimiz ve bölgemiz için yarar sağlayacak projelerin geliştirilmesi ve yakından takip edilmesi bakımından büyük önem arz ediyor. Değerli basın mensubu arkadaşlarım, 28 Mayıs 2018 tarihi Azerbaycan Halk Cumhuriyeti'nin 1918 yılında bağımsızlığını ilan etmesinin 100. yıl dönümüdür. Bu önemli yıl dönümü dolayısıyla bütün Azerbaycan halkını şimdiden tebrik etmek istiyorum. Aynı şekilde bu bağımsızlığın ilanında ve Azerbaycan'ın sınırlarının belirlenmesinde katkısı bulunan Kafkas İslam Ordusu da bundan tam 100 yıl önce hayata geçirilmişti. 2018 yılı boyunca Kafkas İslam Ordusu'nun kahraman şehitlerini de layıkıyla anmak için ülkelerimiz gerekli hazırlıkları yapıyor. İki devlet, tek millet sloganı boş bir ifade değildir. Onun için bu vesileyle tabii Haydar Baba'yı da rahmetle anıyorum. Bu ifadenin altında aziz şehitlerimizin kanlarıyla attıkları imza var. Çanakkale Destanı'nda Bakü'nün kurtuluşunda işte bu kardeşlik ruhuna şahit olursunuz. Ülkelerimiz arasındaki işbirliği ve dayanışma bugün de aynı anlayışla devam ediyor. Nerede? Bizim ortak duruşumuz Yukarı Karabağ'da da Afrin'de de kendini tüm dünyaya aynen göstermiştir. 15 Temmuz 2016 hain darbe girişimi sonrasında bize geçmiş olsun dileklerini ileten ve destek veren ilk liderlerden biri değerli kardeşim İlham Aliyev olmuştur. Azerbaycan yönetimi bugün de başta FETÖ olmak üzere terör örgütleriyle mücadelemizde bize en fazla destek veren ülke konumundadır. Türk Silahlı Kuvvetleri'nin Zeytin Dalı operasyonu sırasında da gerek Azerbaycan hükümeti ve gerek Azerbaycan halkı hep bizimle beraber oldu. Biz de Yukarı Karabağ sorununu başından beri kendi sorunumuz olarak gördük. Yukarı Karabağ sorununun Azerbaycan'ın toprak bütünlüğü ve sınırların dokunulmazlığı ilkeleriyle ilgili Birleşmiş Milletler kararları çerçevesinde ivedilikle çözümü en büyük arzumuzdur. Bu konuda Azerbaycan'a verdiğimiz desteği bundan sonra da kararlılıkla sürdüreceğiz. Askeri ve savunma sanayi alanlarındaki işbirliğimizi de güçlendirmek hususunda kararlıyız. Değerli konuklar, 7. Konsey toplantısı hem aramızdaki bağların tahkim edilmesi hem de kritik kararların alınması bağlamında son derece faydalı olmuştur. Az önce imzalanan anlaşmalar bunun bir ispatıdır.
Burada üzerinde mutabık kaldığımız bütün konuların takipçisi olacağız ve stratejik ilişkilerimizi daha da yukarılara taşımak için tüm imkanlarımızla çalışacağız. Bu düşüncelerle kardeşim Sayın Aliyev'e ve heyetine bir kez daha Türkiye'ye hoş geldiniz diyorum. Burada tüm Azerbaycanlı kardeşlerimi en kalbi duygularla selamlıyorum. Əziz qardaşım, hörmətli cənab prezident, hörmətli xanımlar və cənablar, ilk növbədə əziz qardaşım, mənə və nümayəndə heyətinə göstərdiyiniz qonaqpərvərliyə görə sizə minnətdaram. Siz qeyd etdiyiniz kimi, prezident seçkilərindən sonra mənim ilk səfərim qardaş ölkəyə edilən səfərdir. Bu təbiidir. Siz də qeyd etdiyiniz kimi bir gələnəkdir, bir ənənədir. Və bu ənənə onu göstərir ki, bugün Türkiyə və Azərbaycan dünya çapında bir-birinə ən yaxın olan ölkələrdir, ən yaxın müttəfiqlərdir. Məni prezident seçkilərində qazandığım qələbə münasibəti ilə ilk təbrik edən lider əziz qardaşım olmuşdur. Bir həftə bundan əvvəl Bakıda and içmə mərasimi keçirildi. İki gün bundan öncə hökumətin formalaşması başa çatdı və dünən mən artıq Ankaradaydım və əziz qardaşımla dünən biz görüşləri başladıq, bugün davam etdik və bugünkü mərasim və dünən və bugün aparılan müzakirələr bir də onu göstərir ki, Türkiyə və Azərbaycan birliyi, qardaşlığı, dostluğu möhkəmdir. Və bunun çox böyük gələcəyi vardır. İlk növbədə əziz qardaşımı və bütün qardaş türk xalqını əldə edilmiş uğurlar münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Əziz qardaşımın liderliyi sayəsində Türkiyə böyük və şərəfli yol keçmişdir. Biz Azərbaycanda Türkiyəni sevən insanlar Türkiyədəki gəlişmələri çox böyük sevinclə qarşılayırıq. Və prezident Rəcəb Tayyip Erdoğanın dövründə Türkiyənin iqtisadi, siyasi, sosial gəlişməsi bizi ürəkdən sevindirir. Türkiyə bugün dünya çapında bir gücdür və getdikcə bu güc daha da böyüyür, dostlar sevinir, istəməyənlərin də keyfi pozulur. Biz Azərbaycanda böyük sevinç hissi ilə Türkiyənin inkişafını, gəlişməsini görürük. Əminəm ki, bundan sonra da Türkiyə yalnız və yalnız başarılar, qələbələr, uğurlar yolu ilə gedəcəkdir. Və fürsətdən istifadə edərək, əziz qardaşımı seçkilərdən sonra ilk səfərini Azərbaycana etmək şərti ilə dəvət edirəm. Bu gələnək bundan sonra da yaşasın. Biz bütün məsələlərdə bir yerdəyik. Mən qeyd etdiyim kimi, bugün dünya çapında ikinci belə ölkələr tapılmaz ki, bir-birinə bu qədər yaxın olsun. Həm köklər, etnik köklər baxımından, mədəniyyət, tarix baxımından və ortaq maraqlar, ortaq çıxarlar baxımından da biz daim bir yerdəyik. Ermənistan-Azərbaycan Dağlı Qarabağ məsələsinin həllində Türkiyə qədər bizə dəstək verən ikinci ölkə olmamışdır. Hər zaman Türkiyə bizimlə bərabərdir. Bütün uluslararası təşkilatlarda Azərbaycanın haqlı mövqeyini müdafiə edir. Və bu dəstək və dayanışma, həmrəylik bizə əlavə güc verir. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi beynəlxalq hüquq normə və prinsiplərinə uyğun BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında ədalətli öz həllini tapmalıdır. Ölkəmizin ərazi bütövlüyü bərpa edilməlidir. Azərbaycan da öz növbəsində bütün uluslararası təşkilatlarda Türkiyəni daim dəstəkləyir. Türkiyənin terrorla mücadilə yolunda hər zaman dayanışma göstərmişdir. Hər zaman Türkiyənin yanında
olmasını ifadə etmişdir. Zeytin dalı əməliyyatının uğurla keçirilməsi ilə bağlı bütün qardaş türk xalqını təbrik edirəm. Azərbaycan xalqı bu məsələdə də hər zaman həmrəylik dayanışma göstərmişdir. Bu bizim ümumi məsələmizdir. Bugün Türkiyə və Azərbaycan bizim bölgəmizdə birgə səylərlə çox böyük projələr gerçəkləşdirir. Əziz qardaşımın dediyi kimi Bakı-Tbilisi-Qars, TANAP tarixi projələrdir. Bizim iradəmiz, bizim təşəbbüsümüz və birliyimiz bu projələri həyata keçirtdi. Və bugün biz Avrasiyanın enerji və ulaşdırma xəritəsini yenidən tərtib edirik və bu projələr bizim gücümüzü artırır, bölgəsəl iş birliyini möhkəmləndirir və bölgədə istiqrarı təmin edir. Yəni, bizim birgə həyata keçirdiyimiz təşəbbüslər və projələr sadəcə olaraq iqtisadi məna daşımır. Bunların çox böyük siyasi mənası var və bu projələr güvənliyi, istiqrarı möhkəmləndirən projələrdir. Əminəm ki, bundan sonra da birgə həyata keçirəcəyimiz projələr də uğurla başa çatacaq. Biz qarşılıqlı sərmayə qoyuluşu, yəni yatırım qoyuluşunu da artırırıq. Bugünə qədər Azərbaycan Türkiyə iqtisadiyyatına hardasa 14 milyard dollar, Türkiyə isə Azərbaycan iqtisadiyyatına 12 milyard dollardan çox yatırım qoymuşdur. Ancaq qardaş ölkələrə bu qədər yatırım qoyula bilər. Yaxın gələcəkdə TANAP-ın açılışı, Star rafineresinin açılışı əlbəttə ki, bizim imkanlarımızı daha da artıracaq. Onu da qeyd etməliyəm ki, Azərbaycan yatırımı hesabına Ege bölgəsinin ən böyük limanı olan Petlim limanı inşa edilibdir və bu Türkiyənin üçüncü böyük limanıdır. Biz bugün tərcihli ticarət anlaşmasının imzalanmasına yaxınlaşdıq. Ümid edirəm ki, yaxın gələcəkdə bu anlaşma imzalanacaq və beləliklə ticarət dövriyyəsi daha da artacaqdır. Müdafiə sahəsində birgə hərbi təlimlər, tədbiqatlar həyata keçirilir. Türkiyənin çox gelişmiş savunma sənayesi vardır və biz ordumuzun ehtiyacını o cümlədən Türkiyədə üretilən hərbi məhsullar hesabına təmin edirik və bugün aparılan danışıqlarda qərara gəldik ki, bundan sonra da biz bu istiqamətdə addımlar atılacaq. Biz görürük ki, Türkiyənin çox gelişmiş savunma sənayesi var və istehsal olunan mallar ən yüksək standartlara uyğundur. Bütün sahələrdə mədəniyyət, eğitim, incəsənət, humanitar sahədə biz daima birlikdəyik. Bizi birləşdirən qədim tarix var, bizi birləşdirən yaxın tarix var. Bu il Azərbaycan, birinci Azərbaycan Cumhuriyyətinin 100 illiyini qeyd edəcək may ayında. Ondan sonra Qafqaz İslam ordusunun Azərbaycan Xalq Cumhuriyyətinin ordusu ilə birlikdə Bakını erməni quldur dəstələrindən qurtarılmasını biz birlikdə qeyd edəcəyik. Bu şanlı tariximizdir. Bu tarix göstərir ki, hər zaman biz bir yerdə olmuşuq. Bugün də bir yerdəyik. Əminəm ki, hər zaman bir yerdə olacaq. Bir daha, əziz qardaşım, böyük diqqətə və qonaqpərvərliyə görə sizə minnətdaram. Qardaş, türk xalqına daima rifah və tərəqqi arzulayıram. Sağ olun.